Müdafiə Sənayesi Naziri Mavini Tofiq Rəfiyev vəzifəsindən azad olunub, bu barədə müvafiq sərəncam imzalanıb. Bu vəzifəyə hələlik yeni təyinat olmayıb. Qeyd edək ki, Tofiq Yusifoğlu Rəfiyev 1942-ci ildə Bakı şəhərində anadan olub. Azərbaycan Prezidentinin 15 dekabr 2006-cı il tarixli sərəncamı ilə Müdafiə Sənayesi Naziri Mavini təyin edilmişdi. Xatırladaq ki, Prezident İlham Əliyevin 20 iyun 2019-cu il tarixli sərəncamı ilə General Polkovnik Mədət Quliyev Dövlət Təhlükəsizlik Xidmətinin rəisi vəzifəsindən azad edilərək Müdafiə Sənayesi Naziri təyin olunub. Daxili İşlər orqanlarında yeni təyinat olunub. Məlumata görə, Daxili İşlər Naziri Vilayət Eyvazovun əmri ilə Binəqədi rayon polis idarəsinin rəis köməkçisi polkovnik leytinant Vüsar Rüstəmov tutuğu vəzifədən azad edilərək Balakən rayon polis şöbəsinin rəis müavini təyin olunub. İstirahət günlərində qazıntı işləri aparan şirkətlərin səhlənkarlığı nəticəsində 2 yaşayış məntəqəsində qaz təhsilatına məhdudiyyət qoyulub. Bununla bağlı Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Belə ki, Mingəçevir şəhərinin günəşli bağ yaşayış masivinin qaz təhsilatı üçün nəzərdə tutulan diametri 160 mm olan polietilen xəttini ərazidə işləyən şirkət işçiləri qırıblar. Buna görə də 1300 abonentin qaz təminatı dayandırılıb. Lənkəranda isə yol tikinti şirkəti təmir zamanı diametri 110 mm olan qaz xəttini zədələyib. Nəticədə Paraçən kəndində ümumilikdə 470 abonent qazsız qalıb. Azərqaz İstehsalat Birliyi hər iki halda operativ fəaliyyətə başlayaraq qaz təhsilatını bərpa etməyə nail olub. Bundan başqa qaz ölçüsü qovşaqlarında mövcud qurğuların dövlət yoxlanmasından keçirilməsi, digər qurğularla əvəz olunması ilə əlaqədar Xəzər rayonunun Qalı qəsəbəsində bir qrup abonentin qaz təhsilatı saat 11:00-dan 13:00-ədək dayandırılacaq.